2020-ci il sentyabrın 27-sində Naftalan şəhərinin Qaşaltı Qaraqonlu kəndində yaşayan Qurbanovlar ailəsi üçün də vətən müharibəsi xəbəri ilə başlamışdı. Hamı kimi onlar da ordumuzun ön cəhbədə qazandığı ilk uğurlara sevinirdilər. Düşmənin döyüşlər gedən ərazilərdən xeyli uzaqda yaşayan mülki şəxsləri atəşə tutacağını isə heç kim gözləmirdi. Amma bu baş verdi. Ailənin 5 üzvü Elbrus Qurbanov, onun həyat yoldaşı Şəfayət Qurbanova, gəlinləri Afaq Əmirova, nəvələri Fidan və Şəhriyar şəhid oldular. Ailə üzvlərindən biri, vətən müharibəsi iştirakçısı Nadir Qurbanov isə bu dəhşətli xəbəri döyüş meydanında eşitdi. Gəldim həyata girəndə faciə ilə üzləşdim. Atam, anam, həyat yoldaşım, oğlum, qardaşımın qızı artıq həyatda yox idilər. Azərbaycan ordusu vətən müharibəsində qazandığı qələbə ilə həm torpaqlarımızı 30 illik işğaldan azad etdi, həm də şəhidlərimizin, o cümlədən Qurbanovlar ailəsinin qisasını aldı. O günlərdə baş verənlər unudulmasa da, dövlət yaraları sarıyır. Qaşaltı Qaraqoyunlu kəndində evlərə və infrastruktura dəyən ziyan da aradan qaldırılıb. Qurbanovlar ailəsinin dağılan evin əvəzinə də yenisi tikilib. Erməni vəhşiləri kəndimizi daimi ateş altında saxlayıb, kəndin əhalisi uzun müddət əzablarla, əziyyətlərlə yaşayıb. Vətən müharibəsinin ilk günü Qaşaltı Qaraqoyunlu kəndinin bir ailəsinin 5 nəfər üzvü şəhid oldu. Lakin 44 günlük vətən müharibəsi kəndimizə, o cümlədən bütün Azərbaycan elinə xoşbəxtlik gətirdi. Müharibədən sonra salınan Talış-Tap-Qaraqoyunlu, Qaşaltı-Naftalan avtomobil yolu Qaşaltı-Qaraqoyunlu kəndinin həyatında da əvəzsiz rol oynayır. Şanlı zəfərimizlə başa çatan 44 günlük vətən müharibəsindən sonra dövlətimiz tərəfindən işğaldan azad olunmuş torpaqlarımızda iri həcmli layihələrin gerçəkləşdirilməsinə start verildi ki, bu layihələrdən də biri Naftalan-Qaşaltı-Tap-Qaraqoyunlu Suqovşan avtomobil yoludur. Bu avtomobil yolu bizi əzəli və əbədi dədə-baba torpaqlarımıza aparmaqla yanaşı, həm də işğaldan azad olunmuş torpaqlarımızın iqtisadi cəhətdən inkişafına öz tövbəsini verməkdədir. Xaliq Qurbanlı, Fuad Quliyev, Cavid İsmayıl, Kazım Quliyev, ASTV Xəbər.